بسم الله الرحمن الرحيم وبه نستعين إنه خير ناصر ومعين وصلى الله على سيدنا محمد وأهل بيته الطاهرين ولعنة الله على أعدائهم أعداء الله إلى لقاء الله أما بعد اللهم وفقنا لما تحب وترضى اللهم لطف عنايتنا بكل أحكام درسنا بزدرن بحسميز Keçən dəfəki halal yeməklər bəhsində olundu, bugün də haram olan yeməklərə işarə, yemək və içməklərə işarə vuracaq. Onlardan haram yeməklərdən biri də budur ki, torpaq və torpaq kimi şeylər. Mən nə bilim, əhəng ola, səmənd ola, gil ola və bu kimi şeyləri yemək haram istəyir az olsun. Həddən artıq az olsun, istər çox olsun, fərq eləm. Amma şəfa niyyəti ilə Türbət-i Əbə Abdüllahın Hüseyin əleyhissəlamın az bir qisim, həddən artıq az bir qisim, çox az. Onu hətta buyururlar, yaxıcı budur ki, suya tökür, insan qarışdırır, həll edər və onu içər. Bu, haram sayılır. Amma yerdə qalan hallarda ki, hər bir torpaq olursa olsun, haramdır. Onlardan haramlardan biri də budur ki, insan nəcis bir şeylərdə yiyərsə, nəcis olmuş bir yemək yiyərsə, haramdır. Ya əsli nəcis olan bir şey yersə, əsli nəcis olan, məsələn, donuz əti. Bunu yemək haramdır. Amma sonradan nəcis olan bir şey, məsələn, bir qab yemək pişirirdilər, su, içində bir damcı qan düşdü qazanda, ya məsələn, bozbaş pişirdilər, qazandakı hər bir şey oldu nəcis. Onun ki, yağını, suyunu istifadə ki, heç eləmək, ozu torlanacaq. Amma onu, məsələn, kartofu də, əti deyək, onu yub yemək olar. Yəni, zahirini, üzünü yub yemək, istifadə eləmək olar bu şəxdə. Amma dağı qabdan yemək yemək olmaz. Hətta o düşdüyü yerdə mənə onu getirək, kifayətdir, xeyr. Bütün qab olub nəcisar. Ya, məsələn, bir qab ki, kürdən az olan suya, bir, məsələn, içməli suydu, onun nəcasət, nəcis düşdüsə, məsələn, qan düşdüsə ona, ya şərabdan bir damcı düşdüsə, nəcis olur da onunla içmək deyil və başqa bir şeylərdə istifadə eləmək olmaz. Hətta bu nəcis olmuş suyla yemək pişirmək də olmaz. Mən də bilim, düyünü dəmə qoymamışdan qabaq ki, bu qaynadırlar bu suda, o da olmaz. İnsanın bədəninə yəqin ola ki, zərəri var. Hər bir şey ki, zərər hətmisi var, yəqini var, istifadəsi haramdır. Bu, məsələn, Bir nəfər xəstədir, həkim deyib ki, yağlı xoraq yesən, sən öləcəksən. Ya duzlu xoraq yesən, öləcəksən. Yəni, ölüm təhlükəsi var bunun üçün. Bu cür yeməkləri, yemək buna olur haram. Hətta siqaret çəkmək də bu barama girir. Şərab, alkollü içkilər, Və hər məstədici olan hər bir içki və pivə bunlar həm nəcis sayılırlar, həm də bunların içilməsi haramdır. Şərab, bütün məstədici içkilər və pivə. Bir nəfər müsəlman, öz müsəlman, yaxın olduğu müsəlmanı istəyir qonşusu ola, istəyir qohumu ola, tanışı ola, Fərq eləmir, bilsə ki, acdır,
susuzdur. Vacibdir həmin müsəlmana ki, əgər özü açdıq və susuzluğu ödəyibsə, imkanı da varsa, imkan daxilində həmin o ac və susuz müsəlmana acılıq və susuzluqda nicat versin, ona bir şey ikram eləsin. Bir nəfər sahibindən icazə almadan onun yeməkindən, suyundan içə bilməz. Hətta bu sahib kafir-i zimmi olsa belə, kafir-i zimmi müsəlmanlarla bir yaşayan əhl-i kitab, məsələn, yəhudi və məsihilər, xristiyanlar. Bunların da izni, icazələri olmadan bunların yeməklərindən, bunların sularından istifadə eləmək olmaz. İstəyir müsəlman olsun, istəyir əhl-i kitab olsun. Gərək istifadə üçün izni almaq şərtdir və illa haram şübhədir. Ət məhsullarını ki, keçən dəfə bizlər işarə vurduq, yerdə qalan məsələlər, istəyir meyvələr, tərəvəzlər, göyərti və ot məhsulları, ki, ot növləri var dedik çay üçün, içmək üçün dərman kimi. Dənli bitkilər, ki, məsələn, lobya ola, mənlə bir mərci ola, bu şeylər, hamısı, ta biz o zaman dedik ki, insan bədənə zərər olmasa bu şeylər halal öz üstündə. Halal heyvanlarından alınan süd və süddən əmələ alınan süd məhsulları, şokolad və şokoladın cinsində olan bud kimi bir şeylər halaldır. Ta nə qədər ki, bunların nəcis olmasına yəqini insanın yoxdursa halaldır. Burada bir neçə də məsələ zikr olunmalıdır. Bəzi mallar var ki, bu cür ərzaq malları xarici ölkələrdən gəlirlər. Xüsusən qeyri-müsəlman və kafir ölkələrindən gəlirlər. Süd və məsələn, şokolad və bu kimi məhsullar, ərzaq məhsullar. Bunların istifadəsi necədir? Hətta bunları qeyri-müsəlman düzətsə, belə. Əgər yəqini insanın yoxdursa, ki, bugünkü zamanımızda da çox zaman bu artıq xüsusi cihazlarla bu şeylər düzəldirlər ki, insan əli çox zaman bunlara deyilməyir, əksər hallarda. İnsanın yəqinin yoxdursa, kafirin tərihi, əli bu şeylərə deyilməyib hazırlanmasında istifadə eləməyim, heç bir müşkülü yoxdur. Hətta xaricdən gəlsə, hətta bunu kafir bir şirkət düzətsə belə. Bəli, hökm-i sanəvisi var ki, onu gələcək bəhslərdə inşallah işarə vuracaq ki, əgər bu müsəlmanların öz iqtisadiyyatlarına zərər olarsa və o düşmən iqtisadiyyatının kafir ölkəsinin iqtisadını gücləndirməyə səbəb olarsa və o da xüsusi düşmən ölkəsidirsə, onlardan almaq caizdir. Bu, başqa bir hökmdür. O, başqa bir şeydir. Amma fi nəfsi öz-özlüyündə dedi ki, olar. Qalır bu məsələlərdə. İndi bir adam şək eləsə, şəkinə etimal əməl eləyə bilər, buyurlar xeyr, hökm verəcək, halallığını istifadə edəcək. Ət məhsulları istisna deyə, ətdən başqalarından söhbət getdi. Və diqqət edin, ehtimal versə ki, şəkdən bir balaca yuxarı, ehtimal versə ki, kafir bunu yedərlə deyil. Kün yəqini yoxdur, ondan istifadə edə bilər və halal hökmündədir, pak hökmündədir. Amma yəqini olsa, o artıq nəcis hökmündədir və istifadəsi də onun üçün haramdır. Bir neçə yerdə haram bir şeylərin yiyilməsinə izin verilir. Birinci budur ki, insan ölümdən necət tapmaq üçün. Məsələn, bir ölkədədir,
ki, fəqət bunun qabağına ya bilərəkdən, ya bunların adət yemək içməyi budur, nəcis yeməklər qoyarlar. Ya donuz əti qoyarlar, Allah hələ olsun. Məsələn, bir yerdə bu zindana düşüb, ki, bu bunu yeməsə öləcək. Ya məsələn, bəzi bizim Allah köməkləri olsun, Allah onları səlamət eləsin, əskərlikdə olan qardaşlarımız var. Onda məsələn, dağlıq zonalarında, ki, onlara çox zaman yemək çatmır. Məsələn, olur da onlar çöl donuzuna, ya ilandır, ya hər nə ki, əllərinə, hətta doğuşandır ki, bunların əlinə keçib. Ta bu ölümlərindən necə tapsınlar deyə, neyinki doymaq. Ölümdən nicat tapmaqları qədər yiyib istifadə eləyə bilərlər. Amma ondan artığı caiz deyildi. İndi bəziləri sual verirlər. Çox zaman bu suallar olur ki, həkimlər nəcis bir şeylərdən, nəcis kimi tanınan, ya nə bilim, spirt məmulatlarından, ya başqa bir şeylərdən, deyirlər ki, istifadə olunmalıdır. İstifadə olunmalıdır. Burada cavabıdır ki, bundan başqa macə üstün yoxdursa və fəqət dünyanımsa buna ki, bu dəqiqə bunu müvəqqətidir olaraq bunu ilə macə olunacaqsa, qəbul olunubsa və həkim də bu sahədə mütəxəssisdirsə, diqqət edin bu cümlələrə, həkimin mütəxəssis olması, bundan başqa müalicə üslubunun olmaması və fəqət canının qurtarması buna bağlıdırsa, onda ehtiyac qədəri həkimin dediyi nəcis bir şeylərdən istifadə eləmək olar. Həkim mütəxəssis olsun həqiqətdə, başqa müalicə üslubu olmasın və həkimin dediyi miqdar qədər ondan artığın caizdir. Üçüncü mərhələ bundan ibarətdir ki, haram bir şeylərdən istifadə eləmək. O da bundan ibarətdir ki, insan məcbur eləyirlər. Bunun müqabilində canı təhlükəyə gedir. Bunun müqabilində külli miqdarı, qiymətli malı, məsələn, qiymətli mal olsun, məsələn, böyük miqdar mal təhlükəyə gedir. Və yaxud, məsələn, yaxınları, canları möhtərəm olan insanlar, oğludur, qızıdır, xanımıdır, atasıdır, anasıdır, qərdəşidir, bacısıdır və bu kimi şəxslərin, məsələn, canı təhlükə gedirsə, bu ünvanda bu istifadə eləyə bilər. Ondan sonraki bəs təqiyyə ünvanında. Məsələn, bizlərə görə pulsuz balıq haramdır, bəzilərinə görə halaldır. Onlar da bunu yeməz, sonra sən təqiyyədən çıxmış hökmünə, çünki təqiyyədən çıxsan, səni öldürəcəklər. Burada onlar yanında tabundan istifadə eləyə bilərsən, şərait bunu tələb eləyirsə, təqiyyə şəraiti, ondan lazım olduğu miqdar istifadə edə bilərsən. Biz haramlarla tanış olduq, haramlarla şübhəli məsələlərə tanış olduq hökmləri. Və haramlardan harda nə qədər istifadə eləmək miqdarı ilə tanış olur. İnşallah gələn dəfədə yemək, içməkin İslamda ədəb qaydalarına tanış olacaq. Elhamdülillahi Rabbil Aləmin. Sallallahu ala seyyidina Muhammedin və ahlə beyt hattafirin.